Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ilə bağlı bizim prinsipial mövqeyimiz dəyişməz olaraq qalır. APA-nın xəbərinə görə, bu sözləri Azərbaycan Prezidenti İlham Əliyev, Heydər Əliyevin 95 illiyinə həsr olunmuş təntənəli mərasimdə çıxış zamanı deyib. Dövlət başçısı qeyd edib ki, 2003-2018-ci illərdə 15 il ərzində bir çox beynəlxalq təşkilatlar, BMT Baş Assambleyası, Qoşulmama Hərəkatı, Avropa Şurası, Avropa Parlamenti, İslam Əməkdaşlıq Təşkilatı və digər təşkilatlar bu münaqişə ilə bağlı Azərbaycanın mövqeyini ədalətdə əks etdirən qərarları və qətnamələri qəbul ediblər. Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi yalnız beynəlxalq hüquqi norma prinsiplərində həllini tapmalıdır. Azərbaycan ərazi bütövlüyü tam bərpa olunmalıdır. BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsi icra edilməlidir. Bu qətnamələrdə açıq aydın göstərilir ki, İşğalçı qüvvələr işğal edilmiş torpaqlardan qeyri-şərtsiz çıxmalıdırlar. Prezident sonunda qeyd edib ki, Azərbaycan bayrağı Şuşa və Xankəndində dalğalanacaq.